21 aprel 2006-cı il tarixdə Cəlilabadda Beynəlxalq Mədəniyyət Günü münasibəti ilə tədbir keçirilib. Tədbir iştirakçıları ilk öncə xalqımızın ümumi lideri Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edib, önünə təcrübələr qoyublar. Rayon İcra Hökumətinin başçısı Əziz Əzizov Cəlilabad Rəsm Qalereyasının yeni inzibat binasının açılış mərasimində rəmzi açılışı bildirən lent kəsib. Rayon İsmail nümayəndələri qalereyada nümayiş olunan rəsm əsərləri ilə tanış olub. Tədbirin davamı olaraq Ulu Öndər Heydər Əliyevin adını daşıyan mərkəzdə davam edib. Tədbirdə çıxış edən rayon icra hakimiyyətinin başçısı Əziz Əzizov ölkəmizdə milli mənəvi dəyərlərə, mədəniyyətə göstərilən dövlət qayğısından danışıb. Bildirib ki, rayonda 24 klub, 63 kitabxana, musiqi məktəb, rəsm qalereyası fəaliyyət göstərir. Hörmətli tədbir iştirakçıları, əziz mədəniyyət işçiləri, aprel ayının 15-i siz bildiyiniz kimi Tüm dünyada Mədəniyyət İşçiləri Günü qeyd olunur. Heydər Əliyev Fondunun rayonda həyata keçirdiyi layihələri diqqətə çatdıran icra başçısı Əziz Əzizov, Heydər Əliyev Mərkəzinin yeni inzibati binasının və Heydər Əliyev adına yaradıcılıq mərkəzini, eləcə tarixşünaslıq muzeyini, həmçinin şahmat məktəbi bunun bariz nümunəsi kimi səciyyələndirib. Kitabxanamızın binası da çox gözəl arxitekturlu binadır. Bu gün yenə deyirəm, açılan bu qalereyada, yüksək səviyyədə olan bir obyektdir. Öz o baxışları ilə, dünya görüşlərinin artırılması ilə fəal iştirak edə bilərlər. Digər çıxışlarda Heydər Əliyev Fondunun mədəni irsimizin dünyada təbliğ olunması ilə bağlı çox şahəli fəaliyyətdən söhbət açılıb. Şöbə müdürü Rəşad Salmanov bildirib ki, mədəni işçilərinə göstərilən qayğıya görə dövlət başçısına və o cümlədən icra başçısına öz minnətdarlığını bildiriblər. 100 bin lirə burada beynəlxalq mədəniyyət günü qeyd eləmək mənasında yaşayırıq və ümumi liderimizin hakimiyyətə gəldiyi dövrdə başlayan mədəniyyətdə göstərilən diqqət qayğı Cəlilabadda da öz mübariz şəkildə göstərmişdir. Sonra bir qrup fəal mədəniyyət işçisinə rayon icra hakimiyyətinin fəxri fərmanları verilib. Böyük olurlar. Bulutxan, Buludov. Bravo. Və o zaman bizim muğam ustadı Leyla Gərbətcə saxlayırıq onu. Və bizim çox anlayanı saxlayırlar. Hiç deyə Pavlullah siz də gəlin bizim tarzənimiz. Buyur, nə gözəllik. Nədir bu? Nədir bu? Gözəlov Cəbrail Məmmədalov. Tədbir bəli isə ilə davam edib. Asəf Göytəbəli, Kamran Kamiloğlu, Region 3 Xəbər, Cəlilabad.